İranda 4 gündür devam eden etirazlar nəticəsində ölənlərin sayı 35-i ötüb. 22 yaşlı gənc qız Məhsa Əmininin öldürülməsinə etiraz edənlərin aksiyasının səngiyəcəyi inandırıcı görünmür. Politologlar bu aksiyaların birbaşa mövcud hakimiyyətə meydan oxunması kimi şərh edir. Aksiyaların nəzarətdən çıxdığı bir vaxtda İran ordusunun baş qərargah rəisi General Məhəmməd Baqirinin Ermənistanın sərhədləri bizim qırmızı xəttimizdə açıqlaması diqqətin İranın Azərbaycan-Ermənistan sərhədinə yönəldilməsi kimi qiymətləndirilir. İqtisadi əsaslar əsasında münasibətlərin qurulması nəqliyyat, tranzit və logistika istiqamətində mühüm adımların atılması həm də sülhü, təhlükəsizliyi və sabitliyi gücləndirən amildir. Bu baxımdan İran tərəfi regional proseslərə çox müsbət yanaşmalıdır. Eyni zamanda nəzər almaq lazımdır ki, Cənubi Qafqaz, Şimal-Cənub, Şərq-Qərb nəqliyyat təhlizləri üzərində yerləşir və mühüm geostrateji bölgə olmaqla yanaşı Cənubi Qafqaz həm də bugün keyfiyyətcə yeni müstəviyə qalxıb və bütün dünyanın aparıcı güc mərkəzləri Cənubi Qafqazla bağlı planlar qurur. Maraqlıdır, 30 ildir işğal altında olan torpaqlarımızın talan edilməsinə, məscidlərimizdə donuz saxlanılmasına göz yuman İran indi Azərbaycanın öz ərazi bütövlüyünü bərpa edib. Sərhədlərimizin müəyyən olunması üzrə işlər gedən vaxt ortaya belə bəyanatlarla çıxır. Mərkəzi Asiya ilə Cənubi Qafqaz arasında bağlantının qurulması həm də Çin ilə Avropa İttifaqı arasında bazarların daha da yaxınlaşdırılması ilə bağlı xüsusi tədbirlər həyata keçirilir. Bu xüsusda İran tərəfinin geosiyasi dəyişikliklərin baş verməməsinə və bir sıra qırmızı cizgilərin pozulmamasına dair bəyanatları da yol verilməzdir. Eyni zamanda xüsusilə vurğulanmalıdır ki, 30 illik işğal dövründə İran-Azərbaycan sərhədi də pozulmuşdu və burada Ermənistan silahlı qüvvələri işğalçılıq fəaliyyətini həyata keçirdərək etnik təmizləmə siyasətinə dair adımlar atmışdılar və eyni zamanda həmən dövrdə İran tərəfi çox maraqlıdır ki, geosiyasi dəyişikliklərə dair heç bir fikir söyləməmişdi. Bu tamamilə qəbul olunmaz bir yanaşmadır. Eyni zamanda hazırki yeni geosiyasi reallıqlarla da heç bir uyğunluq təşkil eləmir. Düşünürəm ki, İran tərəfi Azərbaycanın irəli sürdüyü sülh təşəbbüslərinə və iqtisadi əməkdaşlıq formatına müsbət yanaşmalıdır və hər hansısa militarist fikrin söylənilməsi digər tərəfdən sülh təşəbbüslərinə qarşı çıxmaq da regionu inkişafdan saxlayır. Düşünürəm ki, iqtisadi inkişafın dinamikliyinin artırmaq və onu stimullaşdırmaq üçün çox güclü tədbirlər həyata keçirilməlidir və İran da bu əməkdaşlıq formatında yer ala bilər və əməkdaşlıq üçün İranın da yaxşı potensialı vardır. İranda ölkə boyu etiraz aksiyaları isə davam edir. Məlumatların ölkə xaricinə çıxmasının qarşısını almaq üçün ölkədə sosial şəbəkələrin fəaliyyəti məhdudlaşdırılıb. Belə olan halda başqa ölkənin işinə qarışmaqdansa yaxşı olar ki, öz daxili sabitliklərini təmin etsinlər.